Mən Azərbaycana gəlirdim. Domodedovo aeroportunda məni saxladılar polislər. Gətirdilər bölməyə. İdmançı Kamil Zeynallı Azərbaycana qayıdarkən Rusiyanın hava limanlarının birində saxlanılıb. O bu barədə öz sosial şəbəkə hesabında məlumat verir. Kamil Zeynallı Ermənistan tərəfindən beynəlxalq axtarışa verildiyini və onların tələbi ilə saxlanıldığını bildirib. Mənə deyirlər ki, ya səni Ermənistana təhvil verəcəyik, ya da onlar gəlib səni bizdən götürəcəklər. Dövlət orqanlarından yardım üçün müraciət edən idmançı Rusiya tərəfindən Ermənistana təhvil veriləcəyini bildirib. Kamil Zeynallı sabah hakim qarşısına çıxarılacaq. Ümid edirəm ki, dövlətimiz, dövlət qurumları mənə dəstək olarlar və qoymazlar ki, mənə onlara təhvil versinlər. Hal-hazırda bölmədiyəm. Hər nə olsa o da haqqınızı halal edin.